Nuşra. Peygamberden sallallahu aleyhi ve sellem Nuşra hakkında soruşuldu. Kıyla ya Resulallah. O ne hiye? Ne de o? Diyor ki huva min ameli şeytan. Nuşra şeytan ameldi diyor. Başı dışı zahı. Demeli Nuşra. Hansı Nuşra? Bundan nedir yani? Ehsen. Falçının yanına gidip sehir açmak, cadukarın yanına gitmek şeytan əməlidir, vallahi düz deyir yani. Şeytan əməlidir bu. Bu hədis səhihdir. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hədisə diqqətlə qulaq asın. Mən tatayyara au tutuyyara ləhu au təkəhənə au tukuhinə ləhu au səhara au suhira ləhu leysə minnə. Bizdən deyil deyir. Fikir ver. Bizden değil. Leyse minne men tatayyara av tutuyyara lehu. Bu tarafı lazım değil bize. Kim falçının yanına giderse yahut ona fal edilerse bakılarsa, bakıcının yanına yahut özü için bakılarsa, kim sehirbazın yanına giderse yahut onun için sehir edilerse onlarsa bizden değil deyir. Allah'ın Resulü bizden değil diyende ne demek istiyor? Ha, yok. Haramdı yani bu amel. Biz bunu eləmirik yani. Bu haramdır yani. Sehir edilirsən, yaxud sənə sehir edilir. Sən gedəndə sənə sehir edilir. Edilir yoxsa yox? Edilir. Haram da olmaz. Digər hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, İctənibu səb'a el-mubiqat. Yeddi həlak edici şeydən çəkinin deyir. Yeddi həlak edici günahva çəkinin. Onlardan biri də soruşanda ki, ya Resulallah, və mə hünnə. Hansılar da deyir ki, Əşşirku billahi və sihru. Allah'a şerik koşmak ve sehir. Burada sehir diyen de qeyd ilə dedi yoksa qeydsiz? Qeydsiz demedi ki yanına gedəndə olar. Böyle demedi ki qeydsiz ümumi dedi de sehir yanına gedmək, sehirlə məşğul olmaq falan. Cəmşir. Ümumi olaraq. Başa düşdünüz axı? Həlak edici günahdır deyir. İbn Mesud radiyallahu anhu ya səhv eləmirəmsə İbn Abbas sahabe deyir ki mən ətə arrafən au kahinən au sahiran fəsəələhu fəsəddəqəhu. Kim bir arrafın, kahinin, sehirbazın, cadukarın yanına gedərsə soruşarsa, hə, getdi soruşursan da sən, mənə filan filan şeylər eləyiblər və təsdiq edərsə, hə, fəqqat Ənkara Muhammədə nazil olanı inkar etmiş olur, deyir. Muhammədə nazil olanı inkar edib. Və səddəqəhu bimə yəqul, dediklərini təsdiq edər. Sən yanına getmirsən ki, elə belə getməmirsən ki, getmirsən ki, nəsə desin, hardadır yeri, hə, məsələn, cadu eləyiblər, evdə filan kəs, filan cadukarın yanına getmirsən, evdə bilmirsən hardadır, harda bastırıblar, düzdür? Yerini de, təsdiqləyəcəksən yoxsa yox? Təsdiqləyəcəksən, haramdır. Ona görə İmam İbn Teymiyyə rahiməhullah alimlərin icmasını nəql edir ki, haramdır. Olmaz yəni. Heç kim yüngül baxmamalıdır. Müslüman necə yəni cadukarın yanına gedə bilər ki, yəni? Hər dəfə vallahi zəng edirlər ki, Rəşad qardaş, yəni bu zəng edir. Başıma gəlib dəfələrlə. Bir yox, iki yox vallahi. Onlarla. Yoxsa ibadət edir, deyir, maşallah zikrim yerimdə, hər şey yerim. Getdim bir filan falçının yanına. Qorxub. Həll edə bilməyib gedib cadukarın yanına. Şirk. Allahu akbar. Onlar da dəccal da axı. Yalanla deyə bilər, düz deyə bilər. Birini ayağını verə bilər, verməyə də bilər. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellemin vaxtında 6 ədəd sahabə sehirbazı öldürüb deyir. Öldürülməsi əmr edilib. Düzdür bu hakimə aiddir, rəhbərə aiddir. 6 sahabə öldürüb. Sehirbaz öldürülür yəni, cadukarlar. Başa düşüldü?